Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu molar qatlıq və homogen reaksiyanın sürətidir. Niyə molar qatlıq və homogen reaksiyanın sürətini bir yerdə nəzərdən keçiririk? Çünki heterogen reaksiyanın sürətindən fərqli olaraq homogen reaksiyanın sürətini öyrələrkən biz molar qatlığa mütəmadi olaraq müraciət edirik. Yəni məsələlərin içərisində molar qatlıqla bağlı hesablamalar da yerinə yetiririk. Laçi molar qatlıq öyrədilir 7-ci sinifin sonlarında və təbii ki 8-ci sinifin sonlarına doğru gəldikcə biz onu yaddan çıxardırıq. Və mən düşündüm ki molar qatlıq olmadan homojen reaksiyan sürətinə baxmaq bir qədər mənasız olar. Ona görə də mövzunu bu qədər geniş götürdüm. Beləliklə mövzu üzrə əzələndən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Molar qatlıq. Molar qatlığın nə olduğunu daha aydın yani dərkələmək üçün Təsəvvür edək ki, bizdə bir kimyəvi stəkan var və bu kimyəvi stəkanın daxilində həcmi 1 litr olan hər hansı bir məhlul var. Və bu məhlulda 1 mol miqdarında hansısa bir maddə həll edilmişdir. Bu zaman biz bu qabın içərisindəki qatılığı 1 mol bölünsün litr qəbul edə bilərik. Bu niyə belədir? Çünki molar qatlığın düsturu C = n/V deyir ki, molar qatlıq həll olmuş maddə mollarının sayı ilə düzmü tənasibdir, lakin həll edicinin həcmi ilə tərsmü tənasibdir. Yəni bu o deməkdir ki, biz maddə mollarının sayını artırdıqca molar qatlıq artır, amma məhlulun həcmini artırdıqca molar qatlığımız azalır. Təsəvvür edək ki, bizdə başqa bir kimyavi stəkan var və bu kimyavi stəkanımızın həcmi sadəlik üçün yenə də 1 litr olan məhlulla doldurulmuşdur. Və burada həll olmuş maddəmollarımızın sayı bu dəfə 2 mol olsun. Gəlin qatlığı hesablayaq. C bərabər olsun x mol bölünsün litr. Molar qatlığın az öncəki düsturu C bərabər divni bölvədən istifadə etsək, maddəmollarımızın sayı 2 mol, qabın həcmi 1 litr olsun, 2-ni 1-ə böləy və nəticədə 2 mol bölünsün litr və ya 2 molar məhlul almış oluruq. Və az öncəki misaldan da fərqləndiyi kimi Maddə mollarının sayı 1 moldan 2 mola qalxdı və molar qatlıqlıqda buna uyğun olaraq artdı. Əgər biz burada qabın həcmini dəyişdirsəydik, məsələn 1 litrdən 2 litrə, məhlulun həcmini dəyişdirsəydik, bu zaman təbii ki, molar qatlığın qiymətində artım yox, azalma müşahidə olunacağıdı. Bu da onunla izah olunur ki, molar qatlığın düsturu əvvəlcədə dediyimiz kimi maddə mollarının sayı ilə düzmütənasibdir, amma qabdakı həlliciyin həcmi ilə tərsmütənasibdir. Yəni həlliciyin həcmi artdıqca molar qatlığın miqdarı azalır. Molyar qatlığı daha dərinlən dərk etmək üçün molyar qatlıqla bağlı bəzi hesablamaları nəzərdən keçirək. Belə bir məsələyə baxaq. 2 mol X maddəsi suda həll edilərək həcmi 500 ml olan məhlul alınmışdır. Məhlulun molyar qatlığını hesablayın. Belə bir məsələni həll etmək üçün ilk öncə verilənlərinizi çıxarmağınız məsləhətdir. Maddə mollarınızın sayı 2 mol verilib, həcminiz 500 ml verilib. Bunu da litrlə ifadə edəndə 0.5 litr eləyir, çünki molar qatlığın düsturu ml litrlə hesablan hesablamağa imkan verir. Yəni ml litr varsa, onu mütləq şəkildə litrə çevirməlisiz. Qatlığın miqdarı isə təbii ki, sualla işarə olunub. Burada biz düsturu tətbiq edirik. C = n/V O da bərabərdir 2 mol, mollarımızın sayı bölünsün 0.5 litr məhlumun həcminə. O da eləyir 4 M-lik bir məhlul. Yəni 4 M nə deməkdir? 4 mol bölünsün litr. Yəni qabın hər bir litr e, həcmində, yəni məhlulun hər bir litr həcmində 4 mol maddənin həll olduğunu deməyə imkan verir. Başqa bir məsələdə deyilir ki, 250 ml məhlulda 20 qram natrium hidroksidi var. Bu məhlulun molar qatlığını hesablayın. Natrium hidroksid üçün MR 40 verilmişdir. Verilib bir məsələni həll etmək üçün ilk öncə verilənlərimizi çıxarmalıyıq. Məhlulun həcmi 250 ml-dir, o da bərabərdir 0.25 l. Həll olan natrium hidroksidin qramla kütləsi 20 qramdır, kiçiyə bərabərdir 20 qram. MR-dən BM tapırıq, yəni molyar kütlə o deyilir 40 qram bölünsün mol. Burda əlimizdə olmayanlar molların sayıydı, bilinmir və həmçinin qatılıq da təbii ki bilinmir. Məsələn həllində də soruşulan odur. İlk öncə nü = kiçiyəm bölvbəyi ym düsturundan istifadə eləyərək 40-ı 20-yə bölürük, burdan da 0.5 mol ə, maddə mollarının miqdarı təyin olunur. Yəni natrium hidroksidin artıq mollarının sayını bilirik. Buna əlavə C-nin düsturunu istifadə eləyə bilərik. C = nü bölünsün V. Buradan da 0.5 mol bölünsün 0.25 L. Burdan da alınır 2 M. Yəni 2 molar. Yəni bu o deməkdir ki, bizim natrium hidroksid məhlulumuzun molar qatlığı 2 molar və ya 2 mol bölünsün L imiş. Molyar qatlıq ətraflı nəzərdən keçirdikdən sonra kimyəvi reaksiyanın sürəti homogen reaksiyanın sürəti ilə tanış ola bilərik. Təsəvvür edək ki, yenə də bizdə bir kimyəvi stəkan var və bu kimyəvi stəkanın içərisində 2 mol miqdarında maddə var və kimyəvi stəkandakı məhlulumuzun həcmi 1 litrdir. 10 saniyədən sonra kimyəvi stəkanımızın içərisindəki vəziyyət dəyişilir və indi bizim kimyəvi stəkanında maddə mollarımızın sayı 4 moldu, məhlumuzun həcmi isə 1 litr olaraq qalır. Nəzəri kursdan öyrəndiyiniz kimi, kimyəvi reaksiyanın sürətini təyin etmək üçün delta C bölünsün delta T au düsturundan istifadə olunur. Bu düsturda gördüyünüz kimi bizim qatlıq ehtiyacımız var, amma hal-hazırda elimizdə qatlıq yoxdur. Buna görə də biz elimizdəki mol və litrdən istifadə edərək qatlıq çıxarmalıyıq. 1-ci qabda az öncə öyrəndiyimiz qaydalar əsasında qatlığın 2 molyar, 2-ci qabda isə qatlığın 4 molyar olduğunu görə bilərik. Və deməli, yuxarıdakı düsturu tətbiq etsək, reaksiya sürəti bərabərdir və 4-dən 2, yəni sonrakı qatlıqdan əvvəlki qatlığı çıxırıq, onu da bölürük keçən müddətə. Yəni ona 4-dən 2 çıxanda 2 qalır, 2-ni də ona böləndə 0.2 mol/l/s olar bizim reaksiyamızın sürəti. İndi isə öyrəndiyimiz məlumatlar əsasında reaksiya sürətinin tapılmasına aid məsələlərin həlli ilə tanış olaq. Təsəvvür edək ki, belə bir məsələ bizə verilmişdir. Azotun qatlığı Reaksiyanın əvvəlində 0.5 mol/l, 5 saniyədən sonra isə 0.2 mol/l olmuşsa, N2 + 3H2 alınır NH3 reaksiyasının azoda görə sürəti neçə mol/l/s olar? Belə məsələləri həll etmək üçün ilk öncə verilənləri çıxartmağınız məsləhət görülür. C1 = 0.5 mol, C2 = 0.2 mol/l kimi yazırsınız. İkisini də mol/litr ilə yazırsınız və keçən zamanı delta t ilə işarə edib onun qiymətini 5 saniyə olaraq təyin edirsiniz. Reaksiyanın sürətini sual işarəsi ilə göstərək. Sürət düsturu V =+- delta C / delta t. Niyə plus minus yazıldığı haqqında obsi videoda ətraflı izah verilmişdir. Bilirsiniz, reaksiyanın sürəti nə zaman müsbət, nə zaman mənfi çıxa bilər? və sürət müsbət-mənfi olmasın deyə kəsrin önünə müsbət-mənfi işarələrindən birini qoyurduq. Bunun haqqında biz obcu video çəkdik, ətraflı məlumat vermişdik. Bu düsturdan istifadə eləyərək, burada kəsrin qarşı tərəfə mənfi işarəsi qoyuruq ki, sürətimiz mənfi çıxmasın və Mən burada 0.2-dən 0.5-ə çıxırıq və aldığımız cavabı zamana bölürük, yəni 5 saniyəyə. Buradan da alırıq 0.5 mol/l saniyə. İndi isə gəldik reaksiya sürətini müxtəlif maddələrə görə təyininə baxaq. Burada belə bir məsələ verilmişdi yenə də. N2 + 3H2 alınır reaksiyasının hidrogenə görə sürəti 0.3 mol/litr/saniyə olduğunu bilərək, həmin reaksiyanın amoniaka görə sürətini hesablayın deyir. Belə bir məsələni həll etmək üçün əvvəlcə reaksiya tənliyinə baxırıq. Reaksiya tənliyindən görürük ki, əgər reaksiya 3 mol hidrogen daxil olursa, 2 mol amoniak alınır. Və biz də bilirik ki, C-nin düsturunun N-nin düsturu, düsturu e, ilə əlaqədadır. Yəni C-nin düsturunun içərisində N-dən istifadə olunur. Və deməli biz N-nin dəyişməsinin C-nin dəyişməsinə təsir etdiyini və bunu da dolayısı ilə sürətə təsir etdiyini bilirik. Deməli biz sürətləri müqayisə etmək üçün maddə mollarının dəyişməsini müqayisə eləyə bilərik. Buna görə də deyirik ki 3 mol hidrogen reaksiyaya girəndə 2 mol amonyak alınırsa 0.3 mol hidrogen reaksiyaya girəndə nə qədər amonyak alınar. Buradan da təyin edirik ki x = 0.2. Bir çox məsələlərdə siz əmsalları müqayisə etməklə reaksiya sürətlərini rahatlıqla müqayisə eləyə bilərsiniz. Yəni reaksiyada maddələrin əmsallarının bir-birindən nə qədər fərbərhöyük və ya kiçik olması reaksiya sürətinin həmin maddələrə görə hesablanmış qiymətlərinin də bir-birindən böyük və ya kiçik olmasına gətirib çıxarır. Bu da onunla əlaqədardır ki, az öncə qeyd etdiyimiz kimi, V in düsturu C ilə əlaqəli, C in düsturu da N ilə əlaqəli və dolayısıyla N-dəki bir dəyişiklik C-yə təsir eləyir, o da isə dolayısı ilə gəlir V-nin də dəyişməsinə gətirib çıxarır. Başqa bir məsələdə bizə deyir ki, CH4 + H2O, CO2 + H2 reaksiyasının reaksiyasında metanın ilkin qatlığı 0.1 mol/l-dir. 5 saniyədən sonra isə 0.005 mol/l-ni təşkil etmişdir. Bu reaksiyanın hidrogenə görə sürətini hesablayın. Fikir verirsiniz sizə verilən qatlıqlar metan üçündür, amma bizdən hidrogenə görə sürəti hesablamağımızı istəyir. Belə bir tapşırığı həll etmək üçün ilk öncə verilənləri yazırıq. Verilənlərdən sonra biz ilk öncə metana görə sürəti tapmalıyıq və az öncə öyrəndiyimiz qayda ilə hidrogenə görə sürəti müqayisə əsasında çıxarmalıyıq. Metana görə sürəti hesablayarkən bizdə belə bir ifadə alınır və sürətin qiyməti 0.1 mində 1 mol bölünsün litr bölünsün saniyə alınır. Və burada yenə daha öncə etdiyimiz kimi tənasüb ilə müqayisə aparırıq və deyirik ki, 1 mol metan reaksiyaya girəndə 3 mol hidrogen əmələ gəlirdisə 0.001 mol metan reaksiyaya girəndə nə qədər mol hidrogen əmələ gələr? Və bu müqayisə əsasında da reaksiyanın hidrogenə görə sürətinin 0.003 mol/l/s olduğunu görə bilərik. Təbii ki, mən tənasübdə burada mol/l/s-ni yazmadım, amma bilirsiniz ki, bu sürətin vahididir. Burada da cavabımız C variantı olmuş olur. İndi isə gəlin temperaturun reaksiya sürətinə təsiri ilə bağlı məsələlərin həlli ilə tanış olaq. Bilirsiniz ki, temperaturun reaksiya sürətinə təsiri Van't Hoff qaydası və Van't Hoff düsturundan istifadə edilməklə müəyyənləşdirilir. Bunun haqqında yenə də nəzəri kursda ətraflı məlumat verilmişdi. Burada isə sadəcə tapşırıq nümunələri nəzərdən keçiriləcək. İlk öncə belə bir məsələnin həlli ilə tanış olaq. Temperatur əmsalı 3 olan reaksiyanın temperaturunu 300 dərəcə C-dən 330 dərəcə C-yə qədər artırsaq, reaksiyanın sürəti neçə faiz artar deyir. Belə bir məsələni həll etmək üçün yenə də verilənləri çıxardırıq. Reaksiya sürətinin temperatur əmsalı, yəni gamma-nın qiyməti 3-dür. T1 e, temperaturu 300 dərəcə C, T2 temperaturu 330 dərəcə C olaraq verilmişdir. Bizən istədiyi reaksiya sürətindəki artımdır. Bunu da VT2 bölünsün VT1 ilə işarə eləyək, yəni VT2/VT1-in nisbəti ilə işarə eləyək. Buradan biz VT2/VT1 = gamma üstə (T2-T1)/10 düsturuna verilənlərimizi yerinə yazsaq O zaman alarıq ki VT2 bölünsün VT1 bərabərdir 3^330 - 300 bölünsün 10. O da 3^ orada 30-u da 10-a beləndə 3 eləyir. 3^3 də təbii ki 27 -tə eləyir. Deməli bu reaksiyanın sürəti 27 dəfə artmış olur. Başqa bir məsələdə deyir ki, temperatur əmsalı 3 olan reaksiyanın başa çatma vaxtını 45 dəqiqədən 6 dəqiqəyə endirmək üçün temperaturunu neçə dərəcə artırmaq lazımdır. Məsələ, ilk baxışdan biraz qərbə görünə bilər, amma keçən videoda biz belə bir düstur nəzərdən keçirmişdik ki, Verilənlərimizi yerə gəlmişkən yerləşdirək. Düsturumuz əsasən tau1 böl tau2-nin nisbəti VT2 böl VT1-in nisbətinə bərabər idi. Yəni reaksiyanın sürəti ilə onun başa çatma müddəti bir-biri ilə tərs mütənasib idi. Və bu düsturların üçün bir-biri ilə, daha doğrusu bu ifadələrin üçün bir-biri ilə bərabərləşdirsək və ortadakı VT2 böl VT1-i görməzdən gəlsək, bu zaman tau1 böl tau2 bərabər olar üstü, (T2 - T1)/10-a. Və burada biz Verilən qiymətləri yerinə yerləşdirsək, dəqiqələr saniyələrə çevirməyə ehtiyac yoxdur. Bunu da qeyd edeyim. Əgər verilənlərin hər ikisi dəqiqə ilə və ya hər ikisi saniyə ilədirsə, bu zaman birini digərinə çevirməyə ehtiyac yoxdur. Amma yox, verilənlərinizdən biri dəqiqə ilə, biri saniyə ilə verilibsə, bu zaman çevirmədən mütləq şəkildə istifadə etməyiniz məsləhət görülür. İlk öncə 54 bölünsün 6 bərabərdir 3^2 - t1/10 ifadəsini alırıq. 54-ü 6-ya böləndə 9 qalır. 9 bərabər olur 3^2 - t1/10. Burdan 9-u 3-ün kubu şəklində göstərsək, 3-ün kubu bərabərdir 3^2 - bir bölən. Əsasarıyin olduğu üçün qüvvətləri bərabər götürə bilərik. Bu zaman 3 bərabərdir T - T1/10. Burdan da ki T - T1 = 30-a. Yəni biz bu şərti təmin etmək üçün temperaturumuzu 30 dərəcə artırmalı oluruq. Beləliklə bir video dərsin daha sonuna gəldik çatdıq. Videonu izlədikdən sonra bəyənməyi yaddan çıxmasın və videonu dostlarınızla, ehtiyac duyulan şəxslərlə paylaşmağınız xoş olardı. Videonun aşağı hissəsində quiz var. Quizimizə daxil olun, işləyin. Nəticəniz 80%-dan aşağıdırsa, qayıdı video çaxımızı bir daha izləyin. Video ilə bağlı təklif və iradlarınız, əlavə video çaxları olan ehtiyaclarınızla bağlı komment bölməsi ixtiyarnızdadır. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çaxlarda görüşənə qədər, hələlik.